Kəlmələrin sehrində xoş gördük sizləri. Bugün sizinlə seçimdən bəhs edəcəyik. Seçmək feili hər hansı bir əlamətə görə bir çox variant arasından birini bəyənib ona üstünlük vermək mənasını daşıyır. Həyat boyu bizlər qəbul edəcəyimiz qidadan yaşayacağımız yerə qədər bir çox şey seçirik. Həyat bir-birinə dolaşıq yollardan ibarət bir mexanizmdir. Biz insanlarsa doğulduğumuz gündən etibarən həmin yollardan hər hansı birinə ya yönəlir, ya da həmin yolu seçirik. Bu seçim insan iradəsi ilə baş verir. Bəzən müəyyən bir yolu seçən insanlara kənardakıların fikri, düşüncəsi, davranışları təsir eləyir. Seçdiyimiz yol doğru olmaya bilər, bizə ziyan vura bilər. Bunu unutmamalıyıq ki, yolun yarısından da dönmək mümkündür. İnsan bəşəri varlıqdır, bəşər isə qeyri-mükəmməl olandır, səhvləri olandır. Bu səhvlərdən dərs çıxarandır. Dostoyevski deyir ki, səhv qatara mindiyiniz zaman birinci stansiyada enməyə çalışın. Çünki məsafə nə qədər uzun olsa, geri qayıtmaq bir o qədər baha başa gələr. Bu günlərdə gənclərimizin, həyatını qurmağa çalışan fərdlərin çiyinlərinə cəmiyyət, sosial həyat tərəfindən ağır yüklər qoyulur. Bunlardan biri də həyatının yönünü, ixtisasını seçməkdir. Təbii ki, bu seçim çox böyük əhəmiyyətə malikdir. Amma unutmaq olmaz ki, yer üzərində yaşadığımız ortalama 60 il ömür var. Bu, böyük bir zaman kimi görünsə də, əslində çox qısadır. Övladlarımızı sevmədiyi və ya gələcək potensialı olmayan bir sahəyə yönəltməyin. Daha da sərt şəkildə ifadə eləsək, onları istəmədikləri bir şeyə məcbur etməyin heç bir mənası yoxdur. İnsan sevmədiyi, zövq almadığı bir şeyi ürəklə eləməyəcək. Bu, həm bizə, həm də gələcəyimizə vuracağımız ən böyük ziyandır. Qədim Hunların böyük hökmdarı Attila xan dövləti idarə edərkən bütün ağsaqqalları dinləyər, onların məsləhətlərini diqqətə alar, sonra öz qərarını verərmiş. Biz də ətrafımızdakı insanlara qarşı bu minvalda davransaq, onlara Attila kimi öz qərarlarını verməkdə kömək olsaq, daha yaxşı olar. Çalışaq ki, sevdiklərimizi, tanışlarımızı və ya hər hansı bir insanı seçim qarşısında qoymayaq. Onlara qarma-qarışıq həyat yollarında məcburiyyət deyil, İşıq olaq. Üzümü gələcəyin işıqları olan gənclərimizə tutaraq deyirəm ki, xəyalını qurduğunuz gələcəyə aparacaq yolu seçməkdən, hətta səhv etməkdən qorxmayın. Yanıldığınızı düşündüyünüz anda qarşınızda daha gözəl qapılar açılacaq. Buna inanın. Yazığınız gözəl olsun. Kəlmələrin sehrində qalın.